Hər belə deyək 24 apreldə çıxıb Ermənistan güya ki uydurma soyqırım haqqında danışmağı özlərinə borc bilirsə, mən də buradan tələb Bəli. edirəm ki Biden çıxsın 26 fevralda da Xocalı barədə fikir bildirsin. 31 martda Bəli. çıxsın danışsın. Danışsın deməsin soyqırım. Desin ki Xocalıda da insanlara qarşı məsəl üçün fəlakət olub filan elə. Xeyr ola Amerika ermənilərin uydurduğu o nağla görə hər il prezident bəyanat vermək məcburiyyətini özündə görür, amma 106 il bundan qabaq olan hadisə haqqında heç Biden atasının anası görüşməmişdi, nənəsi görüşməmişdi bəlkə də 15-ci ildə. Biden 105 il bundan qabaqki tarixi hadisəyə fikir bildirir, mövqe bildirir. Amma cəmi 30 il bundan qabaq dünyanın gözü önündə video kameralar var, video görüntülər var, foto şəkillər var. Xocalı soyqırımlar bir kəlmə dilindən çıxmır. Və sonra da kimlərsə bizə Amerikanın hələ də dünyaya güya ki demokratiya yaydığını, insan haqları yaydığını nağılını danışmağa cəhd edirlər. Və bizi qınayırlar ki, Tural deyir ki, Fransa demokrat deyil. Tural deyir ki, nə bilim, Amerika demokrat deyil də qardaş. Türkiyə soyqırımı eləmişsən deyən kim olur olsun demokrat deyil, heç adam deyil. Qardaş, Türk əgər soyqırım eləyəni idisə, Osmanlı soyqırım eləyəni idisə, Osmanlı imperiyası daxilində olan xalqların sayı yüzlərlə idi. Nə oldu elə bir dənə Erməniyə qarşı soyqırım elədi? Bunun avarını, avarı var idi, tanışı var idi, ərəbi var idi, nə bilim, digər millətdə Avropa, bütün şərqi Avropa, Yunanı var idi. Onlara qarşı niyə eləmədi? Heç dillərini dəyişməyib, dinlərini dəyişməyə məcbur eləməyib. Qardaş, orada 5-6 dənə erməni terrorçusu var idi, hansı ki 1-ci Dünya müharibəsində Osmanlının daxildən terror aktı ilə zəiflətməyə çalışırdı, onları cəzalandırıb. Və salam, əgər kiminsə kiməsə belə deyək, soyqırımı haqqında danışmaq istəyirsə Biden müəllim, danışsın, hindulardan danışsın. Neçə milyon hinduları qırıblar, insanları torpaqlarından köçürtdülər, cənubdan o... Belə deyək də, o məhsuldar torpaqlardan köçürtdülər, o quraqlığa qırdılar hinduları. Taun xəstəliyini, mikroblu ədyallar yaydılar. Türkiyənin soyqırımda ittiham eləyən Amerika, Vietnamda 4 milyon, Koreyada 3 milyon, Kamboçya və Laosda 1 milyon, 15 milyon da hindulunu qatın oraya, hindu yerli. İraqda 1 milyon, Hiroshima və Nagasaki'da 350 min, 15 milyon da Hindu, yerli Amerikalı. Bəli, bəli. Bunlar kimə nə dərs öyrədirlər? Kimə nağıl? Baxın, cəmi 70 il bundan qabaq, Azar bəy, 70 il bundan qabaq dünyada cəmi bir dövlət nüvə silahı əhaliyə qarşı nüvə silahı işlədib insanlara. O da Amerikadır. Amerika. 2 bomba atıb və 350 min insanın heç 1000 nəfəri hərbiçisi olmuyor. Bir dinc əhali şəhərə bomba atıb. Ey qardaş, indi bizə deyildi ki bu Amerika, sən raket atmısan boş kilsənin divarını dağıdıb. Baxın, Şuşada qanunsuz tikilən boş kilsənin divarının dağıdılmasını bizə qəbahət bilən Amerika, Nagasaki və Hiroshima şəhərlərinə əhalinin ortasına atom bombası atıb. Qardaş, sən hansı belə deyək, mənəvi haqla insanlara ahkam kəsirsən ki, sən soyqırım eləmsən, o sənin qiymət verə biləcəyin statusda deyilsən sən. Və tək Azərbaycan yox, bütün dünya bu məsələdə Amerikanın yanında olmalı. Fransa bizə durub şey, insanlıq dərsi keçir, Əlcəzairin yarısını qırıb, Afrikanın yarısını qılıncdan keçirmiş Fransa gəlib bizə dərs keçir və kimlərsə Macronu, Bideni bizə demokrat kimi yedirtmək istəyirlər, malalamağa çalışırlar.